Azərbaycanın turizm imkanları Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Moskvada keçirilən MIATT 2023 Beynəlxalq Səyahət və Turizm sərgisində təbliğ edilir. Rusiya və MDB məkanı üzrə aparıcı sərgidəki milli stendimizdə ölkəmizin ənənəvi turizm məkanları ilə yanaşı işğaldan azad olunan ərazilərimizin turizm potensialı da nümayiş olunur. Daha ətraflı Rusiyadakı müxbirimiz Fərid Əkbərov xəbər verir. Sərgi çərçivəsində ziyarətçilərə Azərbaycanın tarixi, mədəni irsi, milli mətbəx nümunələri, dağ-xizək mərkəzləri, şərabçılıq, sağlamlıq, dağ və qış turizmi imkanları, eləcə də ölkəmizdəki qədim yəhudi irsi haqqında ətraflı məlumat verilir. Biz Qırmızı Qəsəbəni və Dağ Yəhudiləri Muzeyini sərgidə təmsil edirik. Çalışırıq ki, mədəniyyətimizi, tariximizi görmək üçün turistləri cəlb edək. Əsas məqsədimiz əlbəttə ki, turistlərə Azərbaycanın çox millətli, multikultural, tolerant ölkə olduğunu göstərməkdir. Rusiya Azərbaycan turizmi üçün başlıca bazarlardan biridir. Ənənəvi olaraq, Rusiyadan Azərbaycana səfər edənlərin sayı, ümumi turistlərin sayının üçdə birini təşkil edir. Bu ilin yanvar-fevral aylarında Azərbaycana səfər edən Rusiya vətəndaşlarının sayı 75.256 nəfər təşkil edib ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 51% artım deməkdir. 2023-cü ilin fevral ayında Rusiyanın 14 şəhərindən Bakıya birbaşa 400 aviareys həyata keçirilib. Azərbaycan rusiyalı səyahət blogerlərinin də maraq dairəsindədir. Mən artıq 15 ildir ki, turizm sferasında çalışıram. 46 ölkəyə səyahət etmişəm. Hər kəsə Azərbaycana səyahət etməyi tövsiyə edirəm. Çünki kaloritli ölkədir, insanları çox qonaqpərvərdir. Mətbəxini isə sözlə təsəvvür etmək mümkün deyil. Azərbaycan da daxil olmaqla 24 xarici ölkənin təmsil olunduğu sərgi çərçivəsində digər ölkələri təmsil edən turizm sənayesi nümayəndələri ilə B2B formatlı görüşlər də keçirilib. Səyahatçılar üçün müxtəlif ustad dərsləri, travel bloggerlərlə görüşlər, prezentasiyalar təşkil olunub. Sərgi martın 18-nə dək davam edəcək. Fərid Əkbərov, İTV Xəbər, Moskva.